Özünüzü təqdim edin. Mən Rəcəblı Hafiz Cəsailoğlu. Bir ay bundan öncə elə bil ki, mən Bolt sürücüsü kimi çalışıram. Mənə müştəri zakaz verdi. Mən o müştərinin arxasıca getdim. Bir əxlaqsızsız yuvası idi. Müştəri mənim gözləməyini istədi. Mən onu gözlədim. 10 dəqiqə, 15 dəqiqə gözlədim. Bir də ona zəng etdim. Bir yarım saat gözlədim, bir də zəng etdim. Bir saat keçmişdi, yenə zəng etdim. O mənə dedi ki, elə bil ki, mən gəl Təxminən nə qədər keçib məsələnin üstündən? bir ay, Bir ay bir bundan ay. öncə. Mənə dedi ki, mən gələ bilməyəcəm. Sonra mən ona dedim ki, yəni sən gələ bilməyəcənsə, bir saat da mən burada niyə saxlamısan? Üstündən 3 gün keçmişdi, məni 5-ci polis bölməsində çağırdılar. Mən 5-ci polis bölməsində izahatımı verdim. Məhkəmədə də sübut etdim ki, yəni burada mənim heç bir günahım olmadan məhkəmə bunu qərar verdi de, heç bir günahım yoxdur. Sizi bu hadisədən nə qədər vaxt sonra polis bölməsi dəvət etdilər? 3 gün. 3 gün sonra Və hansı mən bölməyə? 5-ci bölməyə. Mənə dəvət Beşinci edir. bir nə qədər? Binəqədi rayonunun 5-ci bölməsinə mənə dəvət edirlər. Mənim heç bir günahım olmadan sübuta getirildi. Sonra üstündən bir ay keçmişdi ki, gördüm sosial şəbəkələrdə mənim bu taksi sürücülərinin arasında mənim şəklim də qoyulub. 2 gün öncə səhv etmirəmsə belə bir şəkil foto çıxmışdı sürücülərin Yox, mənim işlərinə. hadisə başıma gələndən sonra bir ay sonra mənim şəklim Yox, çıxdı. həmin foto 2 gün öncə çıxmışdı, hansı ki müştərilərə qarşı əxlaqsızlıq edən taksi Taksi sürücüləri. sürücüləri, yəni mənim şəklim də orada vurulub. Yəni o mənə o bildirmək istəyirəm ki, yəni burada mənim heç bir günahım olmadan mənim burada şəkillərim vurulub. Yəni Müraciətiniz tam olaraq kimədir, etiraf edin? mənim müraciətim öz xalqımadır. Məni yəni böhtanla, bu belə bir böhtanla məni şərləyirlər də. Yəni mənim heç bir günahım burada yoxdur. Onu bildirmək istəyirəm ki, mən yəni günahım olmadan mənim şəkili imzadım gedib çıxıb hamı sonra. Onu bildirmək istəyirəm ki, yəni mən həqiqətən də yəni günahım yoxdur bu işdə də. Yəni o çağırıbsa məni, sonra mən ona zəng vurmuşam. O mənə deyib ki, mən gələ bilmərəm. Sonra 5-ci bölməyə Siz apardı. ümumiyyətlə həmin qadına nə yazdınız həmin vaxtda? Mən ona yazdım ki, yəni axmaqsan da sən. Sən bu mənə bir saat saxlamısan, əvvəldən bu sözü mənə deyəydin. Bu sözləri yazmışam ona. Sonra o gedib mənim haqqımda şahid verib 5-ci Binəqədi rayonun 5-ci bölməsinə. Oradakı əxlaqsızlıq yuvası idi. Getdiniz gördünüz ki, oraya Axı əxlaqsızlaşmış. bəli, əxlaqsız yuvasıdır. Mən də ona sözümü yazdım. Bu da gedib mənim haqqımda ora Binəqədi rayonun 5-ci bölməsinə ərizə vermişdi. Mənim də orada heç bir günahım olmadan sübuta yetirildi. Ondan sonra da mənim bu şəkillərim belə bir şey paylaşılıb. Yəni mən bildirmək istəyirəm ki, öz xalqıma ki, mənim burada heç bir günahım yoxdur. Yəni günahsız olaraq mənim şəkillərim gedib burada yayılıb. Onu bildirmək istəyirəm. Həmin bir söz soruşum. Həmin 2 gün öncə həmin foto çıxarkən belə bir açıqlama da gəlmişdi Daxili İşlər Nazirliyinin sözündə ki, müştərilər qarşı əxlaqsızlıq edən sürücülər saxlanıldı. Bəli. Sizi saxlayıb hər hansısa cəza Heç bir şey, heç bir tətbiq şey, heç bir ediblərmi? şey, Bəs heç nə bir baş verir? Saxladılar sizi niyə? mənə saxlayıb heç bir sübut olmadan, heç bir günahsız olduğumu həmin dəqiqədə mənə yəni buraxdılar. Ha, yerində Yəni bu düşdünüz yəni. Daxili İşlər Nazirliyinə də müraciət eləmişəm, bu şəkilimin orada götürülməsinə. Mənə cavab gəlib ki, siz, yəni şəkilim götürüləcək. Amma ki mən onu bildirmək istəyirəm ki, mənim burada heç bir günahım olmadan mənim şəkilim burada yayılıb. Yəni mənim günahsız olduğumu sübuta da getirilib. Heç bir günahım yoxdur burada. Yəni bir əxlaqsız bir əxlaqsıza görə mən belə bir şantaj olmuşam. Yəni Siz bu düşünürsünüz ki, həmin şəxs yüngül həyat tərzi bəli, keçirən bir bəli, qadın imiş? bəli, bəli. Bəli, yəni bu cür mən yəni şəkillərim yayılıb, paylaşılıb. Onu bildirmək istəyirəm ki, yəni mən burada günahsızam. Bəs sizin Daxili İşlər Nazirliyinə müraciətiniz tam olaraq nədir? Yəni şəklin, fotonun yığışdırılması mı, yoxsa sizin Bəli. günahsızlığın sübutu mu, yoxsa tam olaraq Daxili müraciətiniz İşlər nədir? Nazirliyi də yəni 5-ci bölməyə yəqin sorğu göndərib. Onlar da mənim günahsız olduğumu bir daha
bildiriblər ki, yəni mənim heç burada günahım yoxdur. Yəni Daxili İşlər Naziri yenə də müraciətimi eləyirəm ki, yəni bunlar mənə köməkli göstərməyinə xahiş edirəm ki, yəni mənim burada şəkillərim silinsin. Vilayət cənab Vilayət müəllim Eyvazovdan xahiş edirəm ki, yəni mənim günahsız olduğumu sübuta yetirilib xahiş edirəm Daxili İşlər Nazirliyindən ki, bu şəkillərimi götürülsün oradan. Hörmətli TV izləyiciləri, gördüyünüz kimi vətəndaş Hafiz Rəcəbli. Hafiz Rəcəbli 2 gün öncə fotosu yayılan şəxslərdən biridir. O iddia edir ki, onun heç bir günahı yoxdur, heç bir müştəriyə qarşı əxlaqsız hərəkət eləməyib. Bəli. Bir yanlışlıq olub, yanlışlıq da onun ibarətdir ki, onu müştəri çağırıb, bir saat yaxın gözlədi və gəlməyib və həmin vaxt sürücüyə məktub yazıb ki, məsəl yazıb ki, gəlməyəcəm, işim çıxdı, yoxsa işim çoxaldı, bilmiyorum, necə səhərində var, bəli, bəli. Siz bilirsiniz. Və üstündən bir ay sonra bu sürücü, Uber'in sürücüsü özünü... Yox, Bolt'un. Bolt'un üzüstürəm, Bolt'un sürücüsü özünü əxlaq, müştərilərə qarşı əxlaqsız edən sürücülərin siyasında görür. Və hazırda o, Daxili Naziri ilə müraciətdir, bildirir ki, xahiş edir ki, onun fotosunu yığışdırılsın, çünki onun bu işdə heç bir günahı yoxdur. Bəli, bəli. Yayma bəyənin paylaşımı daha çox insan çatsın, adiyyəti qurumlara çatsın. Ən azından biz müraciəti yayımladıq. Artıq Daşıqlar Nazirliyin qarşı tərəfin, yəni açıqlaması, hər hansı bir mövqeyini işıqlandırmağa, dərc etməyə hazırıq. Yayım izlədiyiniz üçün təşəkkürlər. Çox sağ olun. Başa deyəcəyiniz bir şey var mı müraciətiniz? Yox, çox sağ olun. Yəni mən onu bildirmək istəyirəm ki, mənə çağırış gəlib. Mən gedmişəm, çıxmışam bir əxlaqsızlıq yuvasına. O xanımı da gözləmişəm. Bir saat keçəndən sonra mən yenə ona telefon zəng etdim. O telefonuma bir mesaj yazdı ki, mən gələ bilməyəcəm. Aha. Ondan sonra mən yazdım ki, mən ayıb olsun sənin üçün. Yəni bu məni bir saatdır niyə saxlamısan burada? Sözümü yazıb demişəm ona. O da ki, heç mən tanımıram o kimdir. O da ki, gedib 5-ci bölməyə, bir nə qədər 5-ci bölməsinə ərzə yazıb. Mənim də orada günahsız olduğumu sübuta yetirilib. Mənim şəkilim bu sosial şəbəkələrdə yayılmasına görə hamısına deyirəm ki, yəni mənim heç burada günahım yoxdur. Mən bir günahsız insan kimi şəkillərim burada paylaşılıb. Onu bildirmək istəyirəm. Çox sağ olun. Yayımı izlədiyiniz üçün təşəkkürlər.